Dövlətimizin başçısı bildirib ki, sosial sahə hər bir ölkə üçün böyük önəm daşıyır. Azərbaycanda da bu sahəyə böyük diqqət göstərilir. Bizim siyasətimiz sosial yönəlimli siyasətdir. Çalışırıq bütün əlavə gəlirlərimizi sosial sahəyə yönəldək ki, vətəndaşların rifah halı daha da yaxşılaşsın. İşsizliklə bağlı problemlər daha da yüksək səviyyədə həll olunsun və ölkəmizin dinamik inkişafı təmin edilsin. Əlbəttə, buna nail olmaq üçün ilk növbədə iqtisadi inkişaf olmalıdır və biz bu məsələ ilə bağlı ciddi məşğuluq. Qeyri-neft sektorunun sahibkarlığının inkişafı bir-biri ilə bağlı olan məsələlərdir. Hesab edirəm ki, Azərbaycanda bu istiqamətə işlər uğurla gedir. Bildiyiniz kimi, özəl sektorun müdaxil məhsulumuzda təqribən 80% təşkil edir. Beləliklə, iqtisadi artım, iqtisadi sahədə aparılan islahatlar, büdcə daxil olmaların artımı, əlbəttə ki, sosial sahədə böyük diqqət göstərmək üçün imkan yaradır. Bildiyiniz kimi, bu yaxınlarda çox ciddi sosial paket hazırlanıb, təsdiqləndi və 3 milyona yaxın insan bu imkanlardan bəhrələnib. Bundan sonra bu istiqamədə işlər aparılacaq. Minimum əmək haqqının, minimum pensiyanın artırılması gündəlikdə duran məsələlərdir. Məşğulluğun inkişafı, yəni qeyri-qanuni məşğulluqla mübarizə nəticə verir. Və beləliklə, ölkəmizin iqtisadi və sosial siyasəti bir-biri ilə uzlaşır. Bu da belə olmalıdır. Ancaq biz bunu tam şəkildə icra etsək, ölkəmizin dayanıqlı uğurlu inkişafı təmin olunacaqdır.